Növbəti həftələr Ukrayna üçün önəmli olacaq. Bu barədə Ukrayna prezidenti Volodimir Zelenski deyib. Zelenski bildirib ki, ölkəsi çoxlu sayda tank, zirehli maşınlar və artilleriya əldə etmək üzərində işləyir. Stat: Növbəti həftələr bu nöqteyi nəzərdən çox vacib olacaq. Biz Ukrayna üçün daha çox tank, zirehli maşın və artilleriya əldə etmək üçün tərəfdaşlarla çox sıx işləyirik. Statun sonu.